Salam. Abşeron rayon Ceyranbatan qəsəbə 2 nömrəli tam orta məktəbin biologiya müəllimi Leyla İsmailova. Bugünkü dərsimizin mövzusu düşüncəli fəaliyyət, nitq, təfəkkürdür. Ali sinir fəaliyyətinin öyrənilməsi göstərmişdir ki, insan və heyvanlarda şərti reflekslərin yaranması və tormozlanması ümumi qanuna uyğunluqlarına görə oxşardır. Lakin bəzi hadisələri şərti reflekslərlə izah etmək çətinlik törədir. Məsələn, otaqda tavandan asılan bananı ac meymun bambuk çubuqlarına bir-birinə keçirərək götürür. Şimpanze yuxarıdan asılmış bananı götürmək üçün yeşikləri bir-birinin üzərinə qoyub üstünə çıxır. Bu hadisələri yalnız şərti refleks adlandırmaq olmaz. Heyvanların əşya və hadisələr arasında qanuna uyğunluqları duyaraq yeni şəraitdə tətbiq etmək xüsusiyyəti düşüncəli fəaliyyət adlanır. Düşüncəli fəaliyyət ətraf mühitə uyğunlaşmanın ali formasıdır. Bunun vasitəsilə orqanizm nəinki dəyişən həyat şəraitinə uyğunlaşır, o həm də bu dəyişikliyi əvvəlcədən görərək öz davranışında nəzərə alır. Orqanizmdə düşüncəli fəaliyyətin səviyyəsi sinir sisteminin inkişaf dərəcəsindən asılıdır. Sinir sistemi nə qədər çox inkişaf etmiş olsa, düşüncəli fəaliyyət bir o qədər yüksək səviyyədə olur. O insanda ali inkişafa çatır və təfəkkür şəklində aşkar olunur. İnsanda təfəkkürün əsasını nitq təşkil edir. Heyvanlar görmə, eşitmə, qoxu, dad analizatorlarının, yəni birinci siqnal sisteminin köməyi ilə ətrafda olan əşya və hadisələri duyurlar. Lakin heyvanlardan fərqli olaraq insanlar bu məqsəd üçün həm də ikinci siqnal sistemindən, nitqdən istifadə edirlər. Nitq, əşya və hadisələri ifadə edən sözlərdən təşkil olunmuşdur. Hər bir söz ətraf mühitdəki əşya və hadisələrin səslə ifadə edilmiş siqnallarıdır. İnsan duyğu orqanları vasitəsilə qavradığı hər şeyi sözlə ifadə edir. Nitq insanda anadan gəlmə qabiliyyətdir. Lakin insan uşaq yaşlarından cəmiyyətdən təcrid edilərsə, danışa bilməz. Uşaq danışmağı 5-6 yaşına qədər öyrənir. Bu vaxta qədər danışa bilmirsə, o əqli inkişafdan qalır. Uşaqların gələcəkdə hansı dildə danışmaları, onun ətrafındakı adamların hansı dildə danışmasından asılıdır. İnsanda nitq funksiyaları beynin bir çox hissələri ilə əlaqədardır. Şifahi nitqin formalaşmasında sol yarım kürələrin alın payı, yazılı nitqin formalaşmasında isə gicgah və təpə payları iştirak edir. Şifahi və yazılı nitq insana digər insanlarla məlumatları bölüşməyə, öz biliklərini sonrakı nəslə ötürməyə imkan verir. Düşüncəli fəaliyyət insanda ən yüksək səviyyədə inkişaf edərək özünü təfəkkür şəklində biruzə verir. Təfəkkür insanın əşya və hadisələrə qarşı münasibətlərini sözlər və obrazların köməyi ilə digər insanlara təqdim etmək və ötürmək xüsusiyyətidir. Söz təfəkkürü konkret gerçəklikdən uzaqlaşdırır. Nəticədə insanın nitqi mücərrəd təfəkkür vasitəsinə çevrilir. Mücərrəd təfəkkür ikinci siqnal sistemin iştirakı ilə baş verir. Sözlər vasitəsilə insanlar hər hansı bir prosesi təsvir etməyi, öz təəssüratlarını ifadə etməyi və mücərrəd hadisələrdən obrazlar yaratmağı bacarırlar. Məsələn, siz limon sözünü eşitdikdə, onun sarı rəngli, şirəli və turş olduğunu təsəvvür edirsiniz. Bu zaman ağzınız sulanır və çoxlu selik ifraz edirsiniz. Nəticədə insan sözlər vasitəsilə əşya və hadisələri tam təsəvvür edir. Təfəkkür özündə analiz, sintez, mücərrədləşdirmə, ümumiləşdirmə, yaddaşda olan etalonla müqayisə və bu kimi bir sıra əməliyyatları birləşdirir. Analiz, əşya və hadisələri xəyalən hissələrə və xüsusiyyətlərə bölmək, məsələn, forma, rəng, dad. Sintez, hissələri və xüsusiyyətləri xəyalən birləşdirmək. Müqayisə,
Əşya və hadisələri müqayisə etmək, onlar arasında oxşarlıqları və fərqləri tapmaq. Mücərrədləşdirmə. Bir əlaməti digərlərindən ayırmaq. Analiz əsasında həyata keçirilir. Ümumiləşdirmə. Əşya və hadisələri xəyalən mühüm əlamətlərinə görə birləşdirmək. Məsələn, bunlar meyvədir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Gələn dərslərdə görüşənədək.